buyurur ki Cabir soruşdu Ya Rasulullah evvelü mahxalqa Allah ma huwa Allahın ilk yaratdığı nədir? Buyurdu o sənin peyğəmbərinin nurudur. Nuru Muhammed sallallahu alayhi ve sellem. Nuru nabika Muhammed. Sənin peyğəmbərin Muhammedin nurudur. Allah ilk dəfə yaratdı Muhammed Mustafa'nın nurunu sallallahu alayhi ve sellem. Veyahud Allah Teala buyurur səni mən göndərdim və mərsələnə kə illə rahmeten lil aləmin aləmlərə rəhmet olaraq aləmlərin rəhmətidirsə Allah rəbbul aləmin bu rahmetul lil aləmin illə rahmeten lil aləmin aləmlərə rəhmet göndərib Allah buyurur ki e, hədisi qudsi də sən olmasaydın ya rasulullah ya habibi ya muhammed ləvlak ləmə xaləqtul aflaq sən olmasaydın mən kainatı yaratmazdım varlıq aləmini yaratmazdım indi Resulullah deyə bilərmi? Günəş mənə görə xalq oldu. Yer mənə görə xalq oldu. Yəni Allah deyir sən olmasaydın mən yaratmazdım bu mənanədədir. Yəni nubbətvət olmasaydı, risalet olmasaydı, xilafət niyyəti olmasaydı və izqala rabbukə lil məlaikə innī jāʾilun fil arzi khalīfə yədnəsulmənd dedim ki, aləmlərdə xəlifə yaratmaq istəyirəm. İstəyirəm yer kürəsində xəlifə olsun. O mənanədə Resulullah buyurur ki, Bəli. Mən olmasaydım kainatı xalq eləməyə şahidə Allah. İndi Rəsulullah məcazi mənada desə zərrə mənəm, günəş mənəm, çarülə pəncə şeş mənəm, nəsimin dediyi olsun. Nə mənada zərrə mənəm. Zərrə mənəm, yəni astəfurullah zərrəyə çönmüşəm. Yox, zərrə mənə görə xalq oldu. Günəş mənəm, yəni günəş mənə görə xalq oldu bu mənanı ifadə edir. Nəinki mən günəşəm. Bax bu düzgün məntiq deyil oxsa insansan, ədəb günəşsən. Zerrə mənəm, günəş mənəm, çar, 4-ünsür torpaq, od, su, hava dördən də 4 dənə ünsürdən təşkil tapmışam. Çar mənəm 4. Çar ilə 5, 5 mənəm, 5 dənə hissiyət orqanı var: görmə, eşitmə, dad bilmə, i bilmə, lamisə toxunma. 5 dənə üzvüm məndə var. Zerrə mənəm, günəş mənəm, çar ilə 5, 6, 6 cəhət mənəm. Qabaq, arxa, sağ, sol, yuxarı, aşağı, 6 cəhətəm. چهار لو پنج شش منم هم کس سسنگی و ابسمول شرح و بیان سغمازم نه شرحه نه بیانه سغمازم